Xeyir olsun, değerli YouTube kanalı izleyicilerim. 41 bin manatla satışa çıxarılmış 3 otaqlı həyətimizle tanış edirəm. Evimiz yaşayışlı bir evdir, hal-hazırda qonaq otağındayım. Deyə bilərsiniz ki, yəqin ki, həyət yanı sahəsi yoxdur və yaxud həyət yanı sahəsi kiçikdir deyə videonu evin içərisindən başlayırsınız. Xeyir, 2 sota yaxın torpaq sahəsində həyətinə bir 2-3 maşın rahatlıqla daxil edə biləcəyiniz bir həyət evidir. Həyətin gördüyünüz kimi, baxın, həyət yanı sahəsiyə açılır qonaq otağının pəncərəsi və onu da qeyd edim ki, təmir ideal təmirdir. Yeni təmirdən çıxıb laminatdır. Gördüyünüz kimi qapı, divar kağızları hər birisi yenidir. Yəni ideal təmir olunub. 41 min manatla satışa çıxarılıb. Qeyd edim ki, evimiz Abşeron rayon Masazı qəsəbəsində asfalt yolun tam kənarında məktəbə, marketə, bağçaya, avtobus dayanacağına çox yaxın bir ərazidə yerləşir. Belə deyim də, dayanacaqla məsafəsi hardasa olar maksimum halda 150-200 metr qapıya kimi asfalt yoldur. Belə bir mətbəximiz var. Gördüyünüz kimi mətbəxin də qonaq otağında pəncərəsinin qarşısı açıqdır. Günəş şüvü rahatlıqla düşür. Və otaqların bölgüsü dəhliz vasitəsilədir. Evimizə gələn giriş qapısıdır. Sağ tərəfdə yerləşirdi qonaq otağı. Solda üzbəzi mətbəx və yataq otaqlarımız. Dəyərli kanal izləyicilərimiz, gördüyünüz kimi otaqlarında kvadrat hər birisi genişdir. Daha bir yataq otağımız, yaşayışlı bir evdir, hal-hazırda yaşayış var və sanitar qovşağında aksesuarlar quraşdırılıb, tam təchizatdır. Və tavana çıxış gördüyünüz kimi keçək. Sonda olaraq həyət yanı sahəsini göstərim ki, belə bir geniş həyət yanı sahəyə malikdir. Evimiz 5-400 üzərində yerləşir və evimizin hissedilməsi üçün kombi xəttləri gördüyünüz kimi bu hissəyə çəkilib, qaz xətti çəkilib. Kommunallar olaraq hər birisi qaydasında qaz, su, işıq mərkəzləşdirilmiş kanalizasiya sistemi. Baxın, belə bir geniş həyət yanı sahəyə malik və evimizə gələn giriş qapısı. Dəyərli kanal izləyicilərimiz, 41 min manat son qiymətdir. Real alıcılara elə son qiymət kimi 41 min manat deyilir və evimizin sənədi olaraq, belə deyim, eskiz layihə və kommunalların adlanada keçirilməkdir. Kürsü sayıda görünür. Ətraflı məlumatı üçün 070-330-90-055-558-51-58 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.